vətən yolunda canından keçmiş şəhidlərimizə Allah Taala'dan rəhmət diləyirik. Allah Taala'dan sevinç gətirir onlara. Allah Taala səbr inayət eləsin. Rahiyamin. Bugün doğrudan da çox keyifli və önəmli bir gündür bizim üçün, bizim Azərbaycan xalqımız üçün. Çox əhəmiyyətli bir gündür. Şəhidin məqamı İslamda, dində olduqca böyük və əvəz olunmayan bir məqamdır. Şəhidin qanı heç vaxt solmayan və değişilməyən bir rəngdir. Hər hansı bir rənglər zaman ötdükcə soluqsa, değişiksə, amma şəhidin qanı heç vaxt solmur və onu yaşadan da məhz elə bu iman əhli, vətəni sevən insanların bu cümlə onları xatırlamasının sayəsindədir ki, bu günləri Azərbaycan xalqı öz vətəninə məhəbbəti olan insanlar, öz şəhidlərini, öz vətən yolunda qanından keçən insanlarını yad edirlər, onların xatirəsini anırlar, ruhlarına dua oxuyurlar və bəndə bu mətləbi qeyd eləmək istəyirəm, çox yığzam küs bir kəlmə ilə ki, bu günləri bizim vəzifəmiz nədir? Bizdən qabaqki şəhidlərimiz öz vəzifələrinə əməl elədi, öz torpaqları toxunda canından, qanından keçdi, özlərini fəda elədi bizim üçün. Amma biz indi nə etməliyik? Bizim vəzifəmiz nədir? Bizim vəzifəmiz ən azı, heç nəyə gücümüz çatmasa da vəzifəmiz bu günləri budur ki, biz onların yolunu yaşadaq. Biz onların getdiyi yolu daimən özümüzdən sonra gələn nəsillər üçün artıq 20 ildən çoxdur ki, Azərbaycan torpaqları işğal altındadır və bu yolda Azərbaycan xalqı şəhidlər verib və yeni nəsil ərsəyə gəlir. Bu yeni nəsili maarifləndirmək kimin boynunudur? Kim bu yeni nəsili maarifləndirməlidir? Hər əlində qələm olan, qələm əhli, bəyan əhli, tribunası olan hamısının bugünləri vəzifəsi budur ki, öz şəhidlərimizin yolunu biz özümüzdən sonra gələn yeni nəslimizə aşılayıq, düzgün təhlil eləyək, onlar nə üçün və hansı istiqamətlər, nə niyyətlə öz canlarını canından keçdilər və öz qanlarını fəda elədilər ki, özlərindən sonra gələn nəsillər xoşbaq, fəqavan yaşaya bilsinlər. Torpaq qədrini, vətən qədrini bilsinlər. Bu günləri bizim vəzifəmiz budur. Öz zamanlarımızın qəlbində, ruhiyyəsində vətənə olan məhəbbəti, sevgini aşılamalıyır ki, insan öz torpaqlarını, öz vətənini o həddəyəcən sevməlidir ki, lazımı olan məqamda öz canından belə vətənin uğrunda keçə bilsin. Bu dünyada sabit olunmuşdur ki, heç bir torpaqlar qan tökülüb veriləndən sonra sülh yolu ilə dalıq etədilməyib, geri qaytarılmayıb. Qanla əldən gedəni mütləqdir ki, qanla almalısa. Qansız mümkün deyil. Əgər qansız mümkün deyilsə, biz öz zamanlarımızda qanından keçmək ruhiyyəsini yaradmalıyıq ki, sən də öz canından, qanından keçməlisən ki, öz torpaqlarını əldə eləyə biləsən. Öz torpaqlarına bu həddəcən məhəbbətin olmalıdır ki, hətta öz canından belə vətənli sevgin olmalıdır. Vətənli sevməlisən ki, canını lazımı məqamda vətənli qurban edə biləsən. Çünki bu anın məqasımı da məhz bu istiqamətdə və bu hədəfə qulluq eləmək istiqamətindədir ki, bunları bu əziz şəhidlərimizin yolu yaşasın və özümüzdən sonra gələn cavan nəsilə bu məqam aşılansın ki, insan bu ruhiyyə ilə, bu hədəflə yaşamalıdır ki, mən lazımı olan məqamda öz canımdan vətənim üçün, öz torpaqlarım üçün keçməliyəm. Allah Taala'dan istəyir, inşallah Allah Taala bizə öz vəzifəmizə əməl eləyənlərdən eləsin. Allah Taala bir daha bu şəhidlərimizə rəhmət eləsin, onların yolunu daimən bərpa eləsin inşallah. Çox sağ olun, deyir sizə. Həmən gəlsin. Mən çox üzr istəyirəm, həmən gəlsin. Mən hörmətli xanımlar, hörmətli bəylər, bugün yəni açıq
içində biraz anlaşılmazlıq oldu. Yəni bu 23 avqust tarixi tək Azərbaycan tarixinin ən qara səhifələrindən biri kimi görünür. Eyni zamanda həm Cəbrayılların, həm Füzulilərin öz həyatında, hər birinin həyatında bir faciəli gün kimi yadda qalır. Yəni bu bir faciədir, bu işğaldır. Amma mən bir iradım da çox üzr istəyirəm. Yəni burada onu qeyd etmək istəyirəm ki, bax, bir Cəbrayılın qrupu var, Cəbrayılın təşkilatı var və bunlar 2012-ci ildən hər il, İbn-i Savqus tarixidir. Belə möhtəşəm, mükəmməl, yəni iki səhifədə qeyd edirlər. Və mən...